Və ən əsası nə etməliyik? Tofiq, bəlkə onu bilik deyirik. Maskanı? Deməli bunu belə açırıq. Daha sonra. Sən dedinsə mən bunu yerinə bura getirməyə bilmərəm. Baxaq bunu da bizim burnumuza mütləq qaldırırıq. Oluruq gözəl. Və söz verir ki, indi bu qayda ilə biz növbəti videomuzu şərh edəcəyik. Baxın, hal-hazırda ictimai nəqliyyatda, küçədə, müxtəlif yerlərdə, baxın, indi gördüyümüz görüntülərdə ictimai yaşa obyektində insanların bu qaydaları riayət eləməməsinin göstəricisini biz gördük. Demək, nədir bu? Sadəcə bugün reydlər aparılır. Reydlər həm ictimai nəqliyyatda, həm küçədə, yəni bunlar nə üçün edilir? Bunlar onun üçün edilir ki, əlbəttə bugün 4000 say keçibsə, bu, böyük bir rəqəmdir. Həqiqətən də böyük bir rəqəmdir. Bunun üçün, bax, belə yox. Belə yox, belə yox. Necəsən, salam mələyikim. Bax, bu cür salamlaşmaq, görüşüb danışmaq yoxsa, bu cür oradan salam. Sadəcə gözlərin görsən məlidir. Bu cür danışmalıyıq, bu cür etməliyik. Bunun başqa yolu yoxdur. Hələ ki, zəmanəmizə uyğun olan prinsiplər, bax, bugün qaydalar bunlardan ibarətdir. Dostlar, odur ki, indi izləyəcəyimiz reydlərdə də koronavirus daşıcısı olan xəstələrin maska taxmadan, hətta bilərək ya xəstə-xəstə, maska tax, maskanı aşağı salaraq şəhərdə gəzmələri öz əksini tapıb və bu reydlər vasitəsilə həmin şəxslər cəzalandırılır. Maskadan niyə düzgün istifadə eləmirsiniz? Axı bu sizin sağlamlığınız üçündür. Əlbət, bir dəyə çəkirdim, orada yolda attım, semiskara çıtlayırdım. Yoluxa bilərsiniz, onu bilirsiniz, fərqindəsiniz. Məni tutmaz. Koronavirus infeksiyasının kütləvi ayırmasının qarşısının alınması məqsədi ilə Respublika ərazisində kütləvi maarifləndirmə işləri, o cümlədən reydlər aparılır. Nəzarət edin, ara məsafəsi, işarələri qoymuşsunuz, amma ki, heç kim riayət eləmir bu qaydalara. Burada daha diqqətli olmaq lazımdır. Yəni, istənilən halda burada aktiv COVID-19 infeksiyasını yoluxmuş insan ola bilər və yoluxdura bilər hər kəsin. Reyd zamanı bir daha vətəndaşlardan ara məsafənin qorunması, tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə və gigiyenik qaydalara əməl olunması tələb edilib. Qaydalara əsasən dezinfeksiya edici məhlullar olmalıdır hər masanın üzərində və masalar arası məsafə də 2 metr olmalıdır. Burada heç kim oturmur. Bu burada oturur, bir də burada oturur. Onda oturmursa xahiş edici götürün bunu. Ha götürərəm, problem yox. COVID-19-la bağlı mübarizə tədbirləri davam etdirilsə də, əhali arasında maarifləndirmə işləri aparılsa da, amma buna baxmayaraq vətəndaşlar hələ də bu məsələyə səhlənkarlıqla yanaşır. Fakt göz qabağındadır. Biraz əvvəl müşahidə elədik ki, çox sıx toplaşmışdınız burada və bu bir mənalı olaraq COVID-19-a yoluxmanın sayını artırır. Niyə qaydalar əməl eləmirsiniz? Ara məsafə saxlayanda gəlir qıraqdan kimsə növbəyə girir, növbə gözləmək mədəniyyəti yoxdur ona görə. Çağırışımız budur ki, COVID-19 ilə bağlı Nazirlər Kabinetinin verdiyi qərarlara riayət etsinlər və biz bugün müşahidə elədik ki, bəzi mağazalarda hərarət ölçən avadanlıqlar yoxdur, dezinfeksiya edici məhlullar vətəndaşlara təqdim olunmur və müşahidə elədik ki, polis əməkdaşları dərhal həmin şəxslər barədə qanunvericinin tələblərinə uyğun olaraq müvafiq tədbirlər gördü. Virusun simptomlarını hiss edən şəxs ilk növbədə özünü təcrid etməli, təmasları minimuma endirməlidir. Aidiyyəti qurumlar xəstəliyə yoluxmanı təsdiq edərsə, müalicə dərhal başlanmalıdır. Onlar müəyyən göstəricilərə görə, meyarlara görə bu xəstələri bir-birinə ayıra bilirlər. Yəni yüngül xəstələr, 65 yaşından cavan insanlar, yanaşı ağır xroniki xəstəlik olmayan insanlar təbii ki, evdə müalicə ala bilərlər. Və qalan hallarda, yəni xəstəlik ağır keçdikdə, fəsadlaşdıqda və s. digər hallarda təbii ki, xəstəxanaya xəstələr yerləşdirilməlidir. Təkrar da olsa xatırlatmaqda fayda var. Öldürücü virusun gücündən qorumaq üçün 3 şərtə qaydaya əməl etməyimiz kifayət edir. Maska taxmaq, ara məsafəni saxlamaq və gigiyenik qaydalara əməl etmək. Bununla həm də yoluxma sayının aşağı inməsinə nail ola bilərik.